2006-cı ildən Almaniyadayam. İlk vaxtlar təbii ki, mənim üçün biraz çətin idi. Dil və s. məsələlər. Amma zamanla artıq bu çətinliklər geridə qaldı. Həqiqətən də uğurlu bir inteqrasiyaya keçdik. Hazırda Almaniyada təhsilimi davam etdirirəm. Köln İqtisadiyyat və İnformatika İnstitutunda təhsil alıram. Bu 2 illik bir təhsil proqramıdır. Burada mən həm iqtisadiyyat üzrə, iqtisadiyyat və jurnalistika, eyni zamanda informatika və jurnalistika ilə bağlı biliklərimi təkmilləşdirəcəm. Alman dilini hazırda məndə B2 beruf, yəni peşə plus davam edir. Və Alman dilini öyrənmək digər dillərə baxanda həqiqətən çətindir. Amma şəxsin, yəni bizi izləyən tamaşaçılar, izləyicilərimiz elə də qorxmasınlar. İngilis dili bazası olan, orta səviyyədə ingilis dili olan üçün Alman dili elə də çətin dil deyil. Amma təbii ki, qrammatika və digər məsələlər baxırsan ki, çətinlikdir. Amma bunu da Almaniyada yaşayanlar daha yaxşı öyrənə bilər, nəinki qeyri-Almaniyada yaşayanlar. 2016-cı ildə bura gələndə bir şey müşahidə elədim. Burada təzə gələn həmvətənlərimizin dil problemi ilə bağlı, buradakı yerli xəbərlərdən, Almaniya gündəmindən, eyni zamanda miqrasiya ilə bağlı qanunvericilikdən xəbərləri olmadıqlarına görə böyük çətinliklər yaşayırdılar. Və qərara gəldim ki, belə deyək, həm Alman mətbuatında, həm də digər ölkələrin mətbuatında miqrasiya ilə bağlı yenilikləri, xəbərləri tərcümə edərək azavronews.com saytında və xəbər.d saytında yayımlayım və eyni zamanda bizim belə deyək, həmvətənlərimizin olduğu, Avropada yaşayan həmvətənlərimizin olduğu qruplarda paylaşım ki, onlar da yeniliklərdən xəbərdar olsunlar. Belə bir şey elədim və çox uğurlu alındı və fikrim var ki, bu saytları Almaniyada qeydiyyatdan keçirdim, rəsmi şəkildə qeydiyyatdan keçirdim və rəsmi fəaliyyətə başlasın. Hələlik test belə deyək, rejimində çalışır hər iki sayt. Vaxtım olduqca miqrasiya ilə bağlı buradakı yenilikləri, eyni zamanda həm vətənlərimizin buradakı yaşadığı problemləri həm öz dilimizdə, həm də belə deyək, ingilis dilində, azarunis.com ingilis dilində də fəaliyyət göstərir, ingilis dilində yazıb, yayımlayım. Bunun hesab edirəm ki, çox böyük köməyi olur və gələcəkdə planlaşdırıram ki, saytlar rəsmi qeydiyyatdan keçdikdən sonra hər iki saytın Alman dili versiyası da olsun. Burada təhsil alma təbii ki, fikrim var. Çünki həqiqətən Almaniyada jurnalist kimi çalışmaq istəyirsənsə, Alman dilinin mükəmməl səviyyədə bilməlisən. Xüsusilə media dili olduqca çətindir. Ona görə mən hazırda 2 illik təhsil proqramı başa vurduqdan sonra yenidən Almaniyada master etmək fikrindəyəm. Mənim jurnalistika fakültəsinin məzunuyam və həm Türkiyədə, həm Azərbaycan, həm də belə deyək, Almaniyada media şirkətləri ilə əməkdaşlıq edirəm. Azərbaycan və Türkiyədə böyük təcrübəm olub. Azərbaycanın nüfuzlu Yeni Müsavat qəzeti və APA Holding Media şirkətində çalışmışam. Ona görə burada da mən özümü jurnalistikada görürəm, xüsusən qəzetçilik. Və burada da qəzetdə çalışmaq istəyirəm. Artıq bununla bağlı təkliflər almışam. Almaniyanın nüfuzlu Bild qəzeti mənə əməkdaşlıq təklif edib, eyni zamanda Axel Springer həmin o Bild qəzetinin daxil olduğu media holdingdən əməkdaşlıq təklif almışam. Təbii ki, dil səviyyəsini mükəmməl səviyyəyə gətirib çıxardandan sonra fikrim var ki, həmin qəzetlərlə əməkdaşlığım orada çalışım. Çox mühümdür xarici dil bacarığı, xüsusən ingilis dili. Nəzərə alsaq ki, bütün dünya beynəlxalq media, onların ingilis dilində xarici dil redaksiyaları var və sizin onlardan əgər əməkdaşlıq etmək fikriniz varsa, mütləq ingilis dilini yüksək səviyyədə bilməlisiniz ki, onlara hansısa bir xəbəri sata biləsiniz, öz reportaj məhsulunuzu sata biləsiniz. Ona görə xarici dil ümumiyyətlə çox mühümdür bizim sahəmizdə. Eyni ilə yaşadığımız Almaniyada da bütün, belə deyək, hansısa bir media orqanı ilə əməkdaşlıq etmək istəyirsənsə, təbii ki, onlar sizdən materialı öz doğma dillərində, Alman dilində tələb edəcəklər, istəyəcəklər. Yəni, var, bəzi redaksiyalarda var ki, ingilis dili onlar üçün yetərlidir və yaxud Deutsche Welle kimi böyük bir media konsernet, orada böyük dünyanın demək olar ki, 10-15 dilinin dildə redaksiyaları saxlayırlar. Onlar üçün təbii ki, yəni ingilis dili, türk dili fərq etməz
xəbərsizdən qəbul edə bilərlər. Amma çox qəzet, deyək 80-90% böyük media şirkətləri mütləq sizdən alman dilində xəbəri tələb edirlər, istəyirlər. Ümumiyyətlə, mühacirət yeni doğulmuş bir uşaq deməkdir. Yeni doğulmuş uşağın hansı köməyə ehtiyacı varsa, mühacirət etmiş, mühacirətə gəlmiş bir şəxsində o cür köməyə ehtiyacı var. Çünki hər şey buradan sıfırdan başlayırsan, bütün həyatını sıfırdan qurursan və başlıca dil problemin var, cəmiyyətə alışmaq istəyirsən, inteqrasiya etmək istəyirsən, bu bəzən mümkün olmur. Bəzən hansısa bir, belə deyək, sənə başqalar üçün ilikçi bir hərəkət, başqalar üçün hər hansı bir pis hərəkət ola bilər ki, başqaları bunu belə qiymətləndirsin, amma sən təbii ki, bunu bir pis hərəkət kimi qiymətlə, elə bir hallarla da rastlaşırsan, istər-istəməz adamda ruh düşkünlüyü yaradır. Amma təbii ki, bunları məncə dəf etmək lazımdır, həyata davam etmək lazımdır və həyata özü də mübarizə deməkdir. Qarşılaşdığımız çətinliklər də məncə həyatın bir belə deyək, imtihanıdır. Və bu imtihanlarda da hər bir şəxs sadəcə irəliyə baxmaqla, geriyə baxmamaqla, uğur arzulamaqla əldə edə bilər, uğurları əldə edə bilər və həyatını qura bilər. Təbii ki, Almaniyada da həyat çətindir. Bu ölkə haqqında biz də Azərbaycanda tamamilə başqa bir fikir formalaşıb, ancaq biz özümüz burada yaşayırıq. Artıq 3 ilə yaxın mən burada yaşayıram və burada qarşılaşdığım çətinliklər də deyə bilərim ki, mən Bakıda, Azərbaycanda, Almaniya haqqındakı təsəvvürlərim tamam başqa idi. Burada gəlib görəndən sonra da tamam başqa bir təsəvvürlər oyandı. Mənim ən böyük çətinliyim təbii ki, ilk gələndə bunu bütün, belə deyək, mühacirlər, bütün qaçqınlar, sınacaq istəyən, Almaniyadan sınacaq istəyən hər bir şəxs qarşılaşıb kamp dövrü idi. Olduqca ağır bir kampda mən qalmışam, haradasa 6 ay müddətində və orada təbii ki, o kampın hələ də psixoloji travması mənim üzərimdə qalıb və hesab edirəm ki, bu mənimlə ömür boyu davam edəcək o psixoloji travma. Hətta bu yaxınlarda həmin kampın sökülməsi ilə bağlı bir xəbər oxudum. Sevindim və istəyirəm ki, o kamp söküləndə də gedib oradan bir daş da mən qopardım söküm. O qədər mənim həyatımda böyük bir ağrı, bir acı yaşadıb ki, o kamp. Jurnalistin qırmızı xətt anlayışı media qanunvericiliyidir. Hər bir ölkənin özünün media qanunvericiliyi var və bu media qanunvericiliyi demək olar ki, bütün ölkələrdə həmən-həmən eynidir, amma təbii ki, xırda nüanslar, xırda dəyişikliklər, istisnalar olmaq şərti ilə. Azərbaycanda da çox mükəmməl media qanunvericiliyi var. Amma gəlin, baxaq, biz bu həmin media qanunvericiliyinə rəayət edirikmi? Təbii ki, xeyir. Amma Almaniyada bu jurnalistlər üçün dediyimizin qırmızı xətti olduqca önəmlidir və hər bir şəxs öz peşəsində, jurnalist peşəsində hazırladığı materialda, hazırladığı video süjetlərdə həmin o media qanunvericiliyini əsas gətirir. Xüsusilə burada şəxsin, müsahibin, görüntüdə olan şəxsin istəyi olmadan, icazəsi olmadan onu görüntüləmək, onu çəkmək, onun haqqında hansısa bir məlumat yaymaq qəti qadağandır və bu gələcəkdə də məhkəmə perspektivi yaradır. Burada da belə hallar olduqca çoxdur. Eyni zamanda Almaniyada xoşuma gələn bir şey var ki, burada hər bir media orqanı özünün xüsusi bir hüquq bürosu, vəkil bürosu var və yaxud hansısa bir hüquq şirkəti ilə anlaşma eləyib, öz məhsulunu, öz xəbərinin müəllif hüquqlarını çox yüksək səviyyədə qoruyur. Ola bilər ki, hansısa bir Almaniyada hansısa bir qəzet saytı, hansısa bir informasiya vasitəsi xüsusi bir reportaj hazırlasın, xüsusi bir xəbər versin və bir başqa jurnalist ondan götürüb istifadə eləsin. Bu qəti yol verilməzdir və məhkəmə perspektivi yaradır və bunun da cərmələri olduqca böyükdür. Bəzən biz görürük ki, mən özüm də oxuyuram, tanış olam, bir adi bir şəkilə görə agentlik və yaxud jurnalist 300 avro, 500 avro məbləğində cərmə ödəməli olur, başqasının materialını istifadə etdiyinə görə.
Almaniyada mətbuat həqiqətən azaddır. Böyük, belə deyək, mətbuatın böyük reklam bazarı var. Mətbuat ictimai şüura böyük təsir edir. Amma biz baxanda Azərbaycanda təbii ki, mətbuat 3-5 oliqarxın əlindədir, hakimiyyətin belə deyək, kontrolundadır. Və istərsəməz jurnalistlər istəsə də belə düzü yazıb tirajlaya bilmirlər. Hardasa onlar da başa düşmək olur. Və yaxud Azərbaycanda propaganda xarakterli mətbuat formalaşdırırlar bunu bilərəkdən. Ancaq belə deyək, bir nəfəri, ancaq hakimiyyəti tərifləyən yöndə, ancaq yaxşıları və yaxud belə deyək, cəmiyyətə ancaq yaxşı, yaxşı tam deməzdim, belə deyək, özlərinin xeyrinə olan bir belə deyək, hadisələr göstərmək üçün istifadə edirlər. Təbii ki, bu arzu olunan deyil. İstərdik ki, Azərbaycanda da mətbuat azad olsun, tam azad olsun, rəqabət mühiti yaransın, reklam xüsusən belə deyək, şirkətlər, böyük şirkətlər mətbuata reklam versin, dəstək olsunlar. Məncə, bundan sonra Azərbaycanda mətbuat belə deyək, dirçələdik. Təbii ki, bugün xəbər saytları həddindən artıq çoxdur, agentliklər həddindən artıq çoxdur, Azərbaycan kimi kiçik bir dövlətə baxanda. Print medianın vəziyyəti gözlər önündədir, ancaq dövlət, belə deyək, əlini mətbuatın üzərindən çəkməlidir. Əlini mətbuatın üzərindən çəksə, jurnalistlərdə də bir, belə deyək, məsuliyyət yaranacaq, həmin o media şirkətlərinin sahiblərində də bir məsuliyyət yaranacaq ki, olduğumuz, belə deyək, bataqlıqdan biz necə çıxa bilərik? Avtomatik olaraq təbii ki, fikirlər belə deyək, meydana gələcək, planlar meydana gələcək və Azərbaycan mətbuatı olduğu bataqlıqdan çıxacaq. Təbii ki, 3 media orqanı qalacaq belə deyək, bazarda, 5 media orqanı qalacaq bazarda, amma bu həm bizim Azərbaycan cəmiyyətinə belə deyək, faydalı olan mətbuat olacaq, həm də eyni zamanda da dünya mətbuatının istinad edə biləcəyi bir belə deyək, kütləvi informasiya vasitəsi olacaq. Burada tam mətbuat şurası demək olmazdı. Hər bir 16, bildiyiniz kimi Almaniyanın 16 əyaləti var və hər bir əyalətin özünün jurnalistlər federasiyası var. Hansı ki, bu federasiyada müstəqil jurnalistlər belə deyək, təmsil olunur və onların da rəhbərləri mütləq jurnalist olur. Bəzən, məsələn, bizim Alman Jurnalistlər Federasiyasının rəhbəri Frank Überalı mən reportaj hazırlayarkən görürəm. Amma təbii ki, bu bizim Azərbaycanda tamam başqa bir mənzərədir. Bizim Azərbaycandakı Mətbuat Şurası dövlət orqanı kimi fəaliyyət göstərir. Ancaq dövlətin maraqlarına xidmət edir. Eyni zamanda belə deyək, onların hansısa bir jurnalisti belə deyək, olub, yəni istisnalar olub bir iki, amma jurnalistlər çətin vəziyyətə düşəndə, təzyiqlərə məruz qalanda, mitinqlərdə döyüləndə, həbs olunanda onlarla bağlı çevik reaksiyalarını mən heç vaxt oxumamışam, görməmişəm. Eyni zamanda mən öz şəxsimə aid edirəm bunu. Mən mitinqlərdə özümə qarşı təzyiqlər olub. Hətta bildiyiniz kimi evimin qarşısında mənə qarşı sui-qəsd olmuşdu. Və bu zaman mən Mətbuat Şurasından, normalda mən Mətbuat Şurasından böyük dəstək almalı idi. Mətbuat Şurası mənimlə bağlı bəyanatlar verməlidir. Amma mən bu dəstəyi almadım və yaxud çox cüzi belə deyək, səviyyədə aldım ki, bu mənim üçün də yetərli deyildi. Hesab edəm ki, Mətbuat Şurası dövlət orqanı belə deyək, olma yolundan geri dönməlidir. Mətbuat Şurasının rəhbəri Hörmətli Əflatun Amaşov özünü məmur kimi aparmamalıdır. O da bizlərdən biridir, o da bir jurnalistdir. O da həmişə jurnalistikanın problemlərini, jurnalistlərin problemlərini daim deməlidir, işıqlandırmalıdır, səsləndirməlidir və dövlətin belə deyək, yüksək instansiyalarına çatdırmalıdır. Eyni zamanda kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu var, bilirsiniz ki, bu fond da Azərbaycanda jurnalistlərə yazmaq yox, yazmamaq üçün pul verir.
Jurnalistlər deyəsən, mən bunu biraz detallarına vardım. Əsasən media orqanlarına. Bildiyiniz kimi hər il media orqanlarına müəyyən dotasiyalar xərclənir, amma o iki dəfə həmin dotasiyaların hesabatını sormur. Və yaxud sorursa belə onu heç vaxt ictimaiyyətə açıqlamır ki, hansı media orqanı ayrılan məbləğlə nə iş gördü. Xüsusən mənim üçün maraqlıdır. Mən istəyərdim ki, Azərbaycanda jurnalistlər, reportyorlar xaricdə xüsusi kurslara, treninglərə cəlb olunsun. Bu çox önəmlidir. Eyni zamanda onların belə deyək, xarici dil öyrənmələri üçün müəyyən belə deyək, şərait yaradılsın. Hansısa bir belə deyək, dil kursu ilə anlaşsınlar. Jurnalistlər orada 8 ay, 9 ay, nə bilim, 1 il ərzində xarici dil, ingilis dili xüsusən öyrənsinlər. Həmin vəsaitlər onun üçün istifadə olunsun. Yəni, həm jurnalistlərin belə deyək, peşəkarlaşmasına, eyni zamanda qəzetlərin texniki bazasının yaxşılaşdırılmasına sərf olunsun. Təbii ki, belə olan halda biz hamımız QDF-nin layihələrini dəstəkləyərik. O təbii ki, QDF-nin daha çox pul ayırmasını istəyərik, çünki nəticədə bu bizim inkişafımız, çalışdığımız media orqanının inkişafı demək olacaq. Amma reallıqda nədir, biz bunu görmürük. Vəsaitlər daxil olur, xərclənir, bununla bağlı heç bir hesabat verilmir, mətbuatın durumu da əvvəl kimi öz yerindədir. Yəni, tərpənmədən, inkişaf etmədən sürünə-sürünə gedir. Almaniyada senzura yoxdur. Mətbuat azadlığı, fikir və ifadə azadlığı ölkənin konstitusiyasına, bizdəki kimi də konstitusiyasına daxildir və buna mütləq əməl olunur. Sadəcə dediyim kimi, media qanunvericiliyindən irəli çıxan şeylər var ki, onlara diqqət etmək lazımdır. Nə olar, nə olmaz, materialı belə deyək, hansı formada hazırlamaq lazımdır. Bu artıq məncə hesab edirəm ki, senzura deyil. Bu qayda qanundur və bu çox yaxşıdır. Və hesab edirəm ki, bütün jurnalistlər də həmin qayda qanuna riayət etməlidir. Senzura olmadığına görə də jurnalistlər materiallarını, xəbərlərini, video süjetlərini rahat və belə problemsiz vəziyyətdə hazırlaya bilirlər. Biz burada senzura deyəndə təbii ki, burada hansısa bir deyək əlinin vəlinin bizim materialımıza təsirindən söhbət getmir. Burada təbii ki, dövlət orqanlarının, hakimiyyət orqanlarının təsirindən söhbət gedir. Burada elə bir şey yoxdur. Almaniyada bugün nüfuzlu qəzetlərinin açın vərəqlərini baş nazir, kansler Angela Merkel sərt şəkildə tənqid olunur. Onunla bağlı karikaturalar yayımlanır. Baxırsan ki, onlara qarşı hansısa bir tədbir görülmür və yaxud başqa, bilməm bunu necə ifadə edeyim. Rahatlar, jurnalistlər azadlar. Ona görə istədiklərini yaza bilirlər, istənilən formada yaza bilirlər. Təbii ki, bu qırmızı xətt dediyimiz təhqirə, böhtana yol verməmək şərti ilə. Sən hər hansı bir şəxsin, özə publik siyasi şəxsin belə deyək, siyasətini, onun fəaliyyətini kəskin şəkildə, sərt şəkildə tənqid edə bilərsən. Bunu sənə heç kim mane olmaz bu yolda. Bizdə bildiyiniz kimi, print Azərbaycanda print media ölü səviyyədədir. Print media yerlə artıq sürünür. Və bu print medianı dirçətmək üçün hansısa bir tədbirlər görünmür. Amma Almaniyada print media indiki vəziyyətdə bir 10 ildə davam edəcək. Olduqca gözəl materiallar qəzetlərdə dərc olunur. Mən hətta belə deyək, media orqanları həm kağız versiyayla, həm belə deyək, onlayn versiyayla o qədər əlaqələ işləyirlər ki, məsələn, mən onlayn hansısa bir saytı, xəbər saytını açıram, orada hansısa bir xəbər və yaxud reportajın anonsunu görürəm, səhərsi günü mütləq edib həmin qəzetə alıram. Qəzetlərdə marketing sistemi mükəmməl səviyyədə qurulub. Oxucularla əlaqə, oxucuların evinə getmək, oxucularla münasibət mükəmməl şəkildə qurulub. Və istər-istəməz adamda bir asılılıq yaradır. Ümumiyyətlə, qəzetçilik bir xəstəlikdir. Qəzetçilik insanda bir asılılıq yaradır. Qəzet oxuyan şəxs fərqi yoxdur, neçə yaşında olur olsun, mütləq qəzet alıb qəzetdən xəbərləri, materialları oxumaq istəyir. Mən özüm də qəzetçiyəm və Almaniyada bir-iki qəzetə abunəyəm, həm gündəlik, həm də həftəlik qəzetlərə. Təbii ki, onları onlayn versiyada oxumaq imkanım var, amma yenə dediyim kimi, onlayn burada marketing elə qurulub ki, həmin materialı onlayn belə deyək, səviyyədə oxumaq, onlayn versiyada oxumaq məhduddur, amma qəzet şəklində, print şəklində hər hansı bir məhdudiyyət yoxdur və insanlar təbii ki, belə olan halda məcbur olub gedib qəzet alırlar və yaxud qəzetlərə abunə yazılırlar. Qəzetlərdə reklamlar çoxdur, bu da print medianın təbii ki, yaşamasına belə də, kömək edir.
Eyni zamanda materiallar dediyim kimi xüsusi reportajlara, gözəl reportajlara böyük önəm verirlər. Statistik bilgilərdən o qədər mükəmməl şəkildə istifadə edirlər ki, və mən çox vaxt qəzet materiallarını, maraqlı qəzet materiallarını kəsib özüm üçün saxlayıram, çünki bu mənim belə buradakı gələcək fəaliyyətimdə də mənə kömək olur. Kurs dövründə, institutda hansısa bir mövzu ilə bağlı müzakirə gedən zaman həmin qəzetin materialına istinad edib bunu belə deyək, həmin müzakirəyə qoşuluram. Təbii ki, Almaniyada da deməli yerli mətbuatda çalışan jurnalistlərin 60-70, bəzən hətta 80% təbii ki, bu əyalətlərə görə fərqlənir. Qanara sistemi ilə çalışır. Bizdə götürəndə qanara sistemi heç bir halda sərf eləmir. Qanara sistemi ilə çalışmaq ya maaş sistemi olmalı və yaxud maaş və yaxud qanara sistemi olmalı ki, hansı ki, bu gün qəzetlərdə istifadə olunur. Amma Almaniyada qanara sistemi çox yaxşıdır, çox gözəl təşkil olunur və qanara sistemi ilə belə deyək, normal şəkildə dolanmaq olur. Hansısa bir materialı, hansısa bir reportajını, özünün belə deyək, beyninin məhsulunu sən eyni konsernə, media holdinga daxil olan xəbər saytlarında, qəzetlərdə sata bilirsən və həqiqətən də həmin materiala yüksək qanarar verilir, hansı ki bu sənin belə deyək, Almaniyada bir ay ərzində normal şəkildə yaşamağına böyük kömək olur. İnanmıram ki bununla bağlı. Əgər Almaniyada dövlət jurnalistlər üçün ev tiksə və belə deyək, elan eləsə ki, sənədlərinizi hazırlayın, gəlin, yəni gedin, bizdə necə ki, bizdə Azərbaycanda kimi biz sizə ev verək. İnanmıram ki, orada 5%-li bir qatılım olar və yaxud olmaz. Çünki bugün jurnalistlər Almaniyada, jurnalistlərin Almaniyadakı məvacibi yetərlidir. Özlərinə kredit yolu ilə, ipoteka yolu ilə ev alsınlar və yaxud belə deyək, sosial dövlətin təqdim etdiyi sosial mənzillərdə yaşasınlar. Ona görə onların belə ayrıca evə sahib olmağı üçün nəsə etmələrinə heç gərək yoxdur. Çox pis görünür, həqiqətən. Mən burada bəzi həmkarlarımın çoxsuna deyəndə ki, məsələn, dövlət bizdə jurnalistlərə ev verir, zarafata təbii ki, salırlar, deyirlər ki, hər şey gözəldir ki, sizdə, bəsələn, sən burada neyiniz? Amma təbii ki, reallıqda onlar bunu qəbul etmirlər, heç bir halda. Bu, bilirsiniz, bu rüşvətdir, jurnalistə verilmiş bir rüşvətdir. Təbii ki, o evə sahib olan şəxs istər-istəməz yazısında, postunda onlar özləri desələr ki, yox, bizim hansısa bir yazımızda, postumuzda hər hansı bir dəyişiklik olmayıb, amma bunu istər-istəməz oxucu hiss eləyir. Bugün mən özüm də bunu hiss edirəm. Jurnalistlərin iki binası Azərbaycanda, iki bina təhvil verilib, olduqca sərt şəkildə yazan, olduqca çox gözə tənqid edən yazarlarımız ev aldıqdan sonra belə deyək, toyuqdan, düzədən, maldan, heyvandan, təbiətdən yazmağa keçiblər. Artıq bəzən cəmiyyət üçün olduqca vacib mövzuları, siyasəti, siyasət üçün vacib olan belə deyək, temaları bir kənara qoyublar. Bir növ, belə deyək, bizim jurnalistikada var, YVG deyirik, buna yola ver, geçsin. Bu işlə məşğuldurlar. Əvvəlki illərə baxanda bu dəfə həm bələdiyyə seçkiləri, həm də parlament seçkiləri, bələdiyyə seçkiləri artıq yekunlaşdı. Parlament seçkiləri öncəsi bir aktivlik hiss olunur. Bizim həmkarlarımızdan da deputatlığa namizədliyini verənlər var. Təbii ki, bunu mən normal qarşıram. Bu həm də onların konstitusion hüququdur. Mən onlara deyə bilmərəm ki, və yaxud başqası deyə bilməz ki, yox, sən namizədliyini verməz, sən ancaq jurnalistika ilə məşğul ol. Bunu deyə bilmərik. Əgər o istəyirsə, öz xalqını parlamentə təmsil etsin, buna heç kim mani ola bilməz. Konstitusion hüququdur, gedib orada təmsil oluna bilər. Amma bunun təbii ki, bu seçildikdən sonra, o deputat mandatını aldıqdan sonra, əsas məsələ bundan sonra başlayır. O mütləq xalqın istəyini, xalqın problemlərini, seçildiyi idarənin problemlərini mütləq parlamentə səsləndirilməlidir, onun həlli yolunda işləməlidir, çalışmalıdır. Qanunverici orqanda deyək, qanunların hazırlanmasında mütləq iştirak etməlidir
Belə olan halda təbii ki, heç bir problem yoxdur. Yoxsa gedib orada, belə deyək, başqa deputatlarımız kimi ağzına su alıb oturacaqsa, səs vermələrdə ancaq knopkadan knopkaya basmaqla orada belə deyək, bir iş görəcəksə, bu heç kimə lazım deyil. Elə əvvəlki də oturmuşlar orada. Nə fərqi oldu ki, burada ondan?